Qənimət bəy, tam haqlısınız ki, ölkənin hal-hazırda gündəmində vətəndaşımızı, dövlətimizi sıxan nə qədər ciddi problemlər var. Mən vaxtaşırı imkan tapıb ölkədəki sosial problemlərdən danışıram. Amma mən danışmasam da siz hamıdan yaxşı bilirsiniz. Çünki o problemləri hər gün yaşayırsınız. Bahalaşmanın, işsizliyin, sosial müavinətlərin olmamasının, sosial müdafiənin olmamasının fəsadlarını siz hər kəsdən yaxşı bilirsiniz. Və belə bir şəraitdə bizim dövlətimizin də ağır problemləri var. İlham Əliyevin yaratmaz xarici siyasəti nəticəsində dövlətimiz günü-gündən təklənir. Dünya miqyasında müttəfiqlərimizi itiririk. Əksər məsələlərdə haqlı ikən haqsız duruma düşürük. Vaxtı ilə 2 il bundan qabaq İlham Əliyevin bitdi dediyi Qarabağ problemi çox təəssüf ki, bu gündə bizi incidir. Azərbaycanla Ermənistan arasında sülh bu gündə yoxdur. Torpaqlarımızın bir hissəsi bu gündə işğal altındadır. Azərbaycan qanunları həmin torpaqlarda hələ də təmin olunmur və bu gedişlə bu problemlərin həlli də görünmür. Bunu nəyə görə təkrarlayıram? Çünki dövləti təmsil edən şəxslərin gündəmi bu məsələlər olmalıdır. Dövlətin və millətin problemləri. Amma bunlar nə edirlər? Bunlar dövlətin də, millətin də, sizin hər birinizin də problemini əllərinin dalı ilə itəliyirlər, öz şəxsi problemləri ilə məşğuldurlar. Qorxu içindədirlər ki, bütün avtoritar rejimlərin hamisi Putin, Putinizm çökür. Biraz əvvəl danışdıq. Və ona görə də özlərini, ölkəni post-Putin dövrünə güya hazırlayırlar. Necə hazırlayırlar? Demokratik gücləri, real müxalifəti, vətəndaş cəmiyyəti maksimum sıxışdırmaqla. İndiyə qədər onsuz da olmazın zərbəsini vurublar demokratik qüvvələrə. Sərbəst toplaşma azadlığını da indiyə qədər qadağan eləyiblər. Siyasi partiyalarda uzun illərdir ki, sıxışdırılır. Vətəndaş cəmiyyəti, azad mətbuat uzun illərdir ki, sıxışdırılır. Amma hətta bugünkü yarımcan vəziyyətində olan müxalifət və vətəndaş cəmiyyətindən də qorxurlar. Hətta bizim bu vəziyyətimizdə də bizimlə rəqabətdən ehtiyatlanır Azərbaycan hakimiyyəti. Ona görə də həbslər davam edir. Ona görə də qanunvericilik qaydasında real müxalifətin sıxışdırılması davam edir. Bəli, bu günlərdə biz hamımız çox məyusuq. Azərbaycanın ən tanınmış ictimai siyasi fəallarından məşhur Harvard Universitetinin məzunu Bəxtiyar Hacıyev növbəti dəfə şərlənərək həbs olunub. Biz bu il onun haqqında çox danışmalı olmuşuq. Bu gənc ictimai siyasi xadimə qarşı nələr edilməyib Azərbaycan hakimiyyət tərəfindən? Həmin o işgəncələrin, təhdidlərin, döyülmələrin sonu da gəlib çıxdı cinayət işi ilə. Yeri gəlmişdən Bəxtiyar Hacıyev aclıq aksiyası keçirdir hal-hazırda istintaq izolyatorunda. Üçüncü gündür ki, onun aclıq aksiyası davam eləyir. Nəyə görə Bəxtiyar Hacıyev belə bir böhtana şərə məruz qalıb? Bununla Azərbaycan hakimiyyəti bütün yüksək təhsilli, qərb təhsilli Azərbaycan gənciliyinə sanki mesaj verir. Gəlməyin Azərbaycana, sizə burada ehtiyac yoxdur. Biz burada öz feodal qaydalarımızla ölkəni idarə edəcəyik. Qətiyyən düşünməyin ki, hansısa yüksək təhsillə gəlib Azərbaycanda hansısa bir işin qulpundan yapışasınız. Bu ölkəni müsbət dəyişikliklərə doğru aparasınız. Bu bütün Azərbaycan gənciliyinə, xüsusilə də qərbdə yüksək təhsil almış gənclərə verilən mesajdır. Biz bu günlərdə hamılıqla, acı ilə müşahidə edirik Milli Şura Koordinasiya Mərkəzinin üzvü Gültəkin xanım Hacıbəyliyə qarşı olan bu məhkəmə iddialarını. Gültəkin xanıma qarşı hal-hazırda başlanmış cinayət işinin heç bir əsası yoxdur. Gültəkin xanım bir neçə dəfə özü hüquqi cəhətdən əsaslandırıb, ona görə də mən detallara girmək istəmirəm. Amma tam məsuliyyətlə sizə hüquqşünas kimi deyirəm ki, Gültəkin Hacıbəyliyə qarşı cinayət işinin başlanması üçün xüsusi tam qaydasında heç bir əsas yoxdur. Və ümumiyyətlə, Gültəkin xanımın işlətdiyi həmin o müzakirələr zamanı həm də özünün yazıları ilə əslində bu əmələ haqq etmiş bir şəxs haqqında işlətdiyi o ifadələrdən daha artığı hər gün sosial şəbəkələrdə bizim ünvanımıza deyilir, sadə vətəndaşların ünvanına deyilir. Onların heç bir hüquqi məsuliyyət yaratmır Azərbaycan cəmiyyətində. Ancaq bu bəhanəni tapıblar, bəhanədən istifadə ediblər, növbəti dəfə Milli Şura Koordinasiya Mərkəzinin növbəti üzvünü məhkəmə qarşısına çıxarsınlar. Nəyə görə Gültəkin Hacıbəyli? Axı bundan əvvəl də neçə dəfə ona qarşı sifarişli işlər olub? Övladını əlindən almaq istəyiblər, evini, maşını əlindən almaq istəyiblər. 100 min manat cərimə ödətdiriblər artıq, amma əl çəkmirlər.
Çünki o sizin sözünüzü deyir. Cəsarətlə deyir. Prinsipial olaraq deyir. Çünki o hökumətin imtiyazlarından imtina edib. Çünki o bir pis hökumətin nəzərində presedent yaradıb. Nümunə göstərib ki, hökumətin imtiyazlarından, mandatından, hökumətdə təmsil olunmağın, hökuməti daha doğrusu dəstəkləməyin verdiyi maddi imkanlardan imtina edib xalqın yanında olmaq olar. Müxalifətlə birlikdə olmaq olar. O nümunəni bitirmək istəyirlər. İstəmirlər ki, sonraki ictimai siyasi xadimlər də bu açılmış cığırdan keçsinlər. Həm də bütövlükdə bu iş Milli Şuraya qarşı, Milli Şura ilə birlikdə olan xalq cəbhəsinə qarşı növbəti repressiya addımıdır. Baxın, bizə qarşı nələr eləyiblər. Mən onları təkrarlamaq istəmirəm. Demək olar ki, Milli Şuranın rəhbərliyində bir nəfər də qalmayıb ki, repressiya olunmasın. Xalq cəbhəsinin rəhbərliyində rəyasət heyətinin 10 üzvü keçmiş siyasi məhbusdur. Mütləq əksəriyyəti xalq cəbhəsinin fəallarının işsizdir. Həm də 10 illərlə. Amma bu vəziyyətdə də bizimlə rəqabət apara bilmirlər, əziz həmvətənlər. Siz bunu qiymətləndirin. Siz bunu qiymətləndirin ki, bu cür qeyri-bərabər vəziyyətdə bütün maddi imkanlardan məhrum edilmiş, hər cür fiziki zorakılığa məruz qalan, repressiyalara məruz qalan bir müxalifət var meydanda və bütün təzyiqlərə rəğmən bu müxalifət öz prinsipial mövqeyindən bir addım da geri çəkilmir. İlham Əliyevin cızdığı o konfigurasiyada iştirak eləmir. Ona görə bizə qarşı həmin bu şərləmələr davam edir. Ona görə siyasi partiyalar haqqında qanunu 3 oxunuşda sürətlə qəbul eləmək, tələsik qəbul eləmək İlham Əliyev üçün vacib olub. Baxın, ölkənin nə qədər problemi var. Dövlət təklənib, hər tərəfdən bizim üzərimizə səs ucaldırlar. Amma hökumət İlham Əliyev və onun təyin elədiyi deputatlar nə ilə məşğuldurlar? Tezbazar, tələsik, 3-cü oxunuşda da siyasi partiyalar haqqında qanunu qəbul eləyək, bundan istifadə eləyək, bir neçə aydan sonra xalq cəbhəsinin qeydiyyatını ləğv eləyək, la tutaq ki elədi, sonra nə olsun? Məyər bizi var eləyən, Azərbaycan xalqının dəstəyi ilə təmin eləyən sizin qeydiyyatınızdırmı? Və ümumiyyətlə, nə qədər repressiya ilə davam eləmək olar ki? Bir halda ki, onsuz da beynəlxalq avtoritarizm tökür. Onsuz da sizdən qat-qat daha repressiv rejimlər də xalqların mübarizəsi ilə çökür. Avtoritarizmin heç bir perspektivi qalmır. Beynəlxalq avtoritarizminin hamisi özü beynəlxalq tribunal gözləyir səbirsizliklə. Belə bir vəziyyətdə bu repressiyalar sizə nə verəcək ki? Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti məsuliyyətli olmalıdır. Başa düşməlidir ki, söhbət bugün sadəcə Milli Şuraya, Xalq Cəbhəsinə, Bəxtiyar Hacıyevə, Gültəkin Hacıbəyliyə, Əli Əliyevə, Abid Qafarova, Əvəz Zeynallıyə, Niyaməddin Əhmədliyə və çoxsaylı başqa ictimai siyasi fəallara repressiyadan getmir. Söhbət ondan gedir ki, dövlət bütün dünyada rüsva edilir. Bizim bu qədər ciddi əleyhdarımız, düşmənimiz var. Bizim Qarabağ üzərində suverenliyimizi bərpa eləməyimizin yolu bundan sonra yalnız demokratikləşmədən keçir. Biz ölkə vətəndaşlarına Azərbaycan hakimiyyəti daha doğrusu divan tutduqca Qarabağdakı separatizmin mövqeyini gücləndiririk biz. Biz dünyanı inandıra bilmərik ki, Azərbaycan vətəndaşlarına bu cür divan tutan, Azərbaycan vətəndaşlarının heç bir hüquq və azadlıqlarını tanımayan bir hakimiyyət, Azərbaycanda vətəndaş cəmiyyəti və müxalifətlə düşməncəsinə davranan bir hakimiyyət Azərbaycanda hansısa o cümlədən erməni milli azlığının, xüsusilə də erməni milli azlığının hüquqlarını təmin eləyə bilər. Biz necə inandıracaq dünyaya bunu? Bu adamlar başa düşməlidirlər ki, alüdə olublar öz kürsülərinin qorumaq məqsədinə, alüdə olublar laxlamış kürsülərinin vitlərini sıxmaq məqsədinə, dövlətin maraqları yadlarından çıxıb başa düşmürlər ki, bizə, müxalifətə, vətəndaş cəmiyyətinə vurulan hər bir zərbə əslində Azərbaycan dövlətçiliyinə vurulur. Çünki Azərbaycan dövlətinin, dövlətçiliyinin düşmənlərinin əlini gücləndirir, onlara əlavə argument verir, bizi dünyada təkliyir, təcrid eləyir. Bunu anlamırlar. Və nəhayət, əziz həmvətənlər, sizə də sözüm. Nəyə görə bu qədər ciddi şəkildə hökumət gələ bilir bizim üstümüzə? Çünki az sayda adamlardan söhbət gedir. Böyük əksəriyyət ürək ağrısı ilə bunu qeyd eləməliyəm. Böyük əksəriyyət baş verənlərə, Azərbaycan siyasət səhnəsində baş verənlərə keçmiş Romalıların qladiator döyüşünə baxdığı kimi baxırlar. Mən burada dostum, keçmiş siyasi məhbus,
Salih Rüstəmlinin məhkəməsindən bir epizodu xatırlayaraq fikrimi davam eləmək istəyirəm. Mən bu barədə ayrıca da yazı da yazmışam. Salih bəyin məhkəməsində mən də iştirak edirdim. Orada öz aləmlərində Salih bəyin bir WhatsApp-da atdığı səsi məhkəmədə səsləndirdilər. Deməli, həmin səsdə Salih bəy bir tanışına, iş adamına səsli müraciət göndərmişdi. Cinayət işinin materiallarındadır bu. Həmin səsində Salih bəy deyir ki, baxın, Salih bəy Moskvada yaşayırdı axın. Biz axıra qədər orada mübarizə aparmadıq. Gəlmişik, özümüzə iş qurmuşuq, özümüzün, ailəmizin təminatlarını təmin eləmişik. Amma orada bəlli sayda adamlar, real müxalifətçilər, Azərbaycanlıların hüquq və azadlıqlarının təmin olunması üçün, bizim tərk elədiyimiz o ölkənin demokratiya qovuşması üçün çox fədakar bir mübarizə aparırlar. Necə ola bilər ki, həbsə də eyni adamlar düşsün, həbsxana yollarında da eyni adamlar olsun, məhkəmələrin qarşısına da eyni adamlar geçsin, bəs bizim bu işə töhfəmiz nədən ibarət olacaq? Bu, Salih bəyin öz həmkarına, tanışına göndərdiyi səsdə yazıl deyilirdi. İndi mən həmin sualları sizə ünvanlayıram, əziz həmvətənlər. Necə ola bilər axı? Eyni çevrənin adamları həbs olunsun. Eyni adamlar həbsxana yollarında illərlə əzizlərinin, dostlarının, əqidə yoldaşlarının dalınca geçsinlər. Eyni adamlar məhkəmələrin qarşısında olsun. Siz bu məhkəmələrin qarşısında olan reportajlara baxırsınız. Nəyə görə yeni adamlar yoxdur orada? Əsasən cəbhəçilər, ictimai fəallar, eyni adamlar. Deməli, məhkəmələrin önündə də olar, məhkəmə yollarında da olar, zindanlarda da olar, sərbəst toplaşma azadlığını şəhərin mərkəzində tələb eləyən də olar, razılaşdırılmamış mitinglərə çıxan da, acılıq eləyən də eyni adamlar. Olmaz axı belə, əziz həmvətənlər. İnanın ki, kaş ki, bu bir neçə min adamın gücü çataydı, heç sizə əziyyət verməzdik. Doğrudan da Azərbaycanda özümüz xalqa əziyyət vermədən o demokratiyanın, hüququn aliliyini bərqərar eləyərdik. Amma yük ağırdır axı. Bir neçə min adamın çiyinini götürəcəyi yük deyil axı. Azərbaycanın milyardlarına, sərvətlərinə sahib çıxmış böyük bir güruh, böyük bir dəstə üzərimizə gəlir. Dövlətin gücü ilə gəlir, dövlətin resursları ilə gəlir, dövlətin bütün mexanizmlərini bu bir neçə min adama qarşı istifadə eləyir. Ona görə də mən sizləri seyirçi olmamağa çağırıram. Baxın, əgər Azərbaycan hökuməti uğurlu olsa, dırnaqarası uğurdu bu əlbəttə. Tutaq ki, Azərbaycan hökuməti lap, mən inanıram ki, bu mümkün olmayacaq, amma lap tutaq ki, uğurlu oldu. Müxalifəti də hüquq müstəfisindən çıxara bildi, vətəndaş cəmiyyətini də əzdi, tam bir belaruslaşmanı həyata keçirdi. Sonra nə olacaq? Yaxşı, bir düşünəyin bunu. Sonra nə olacaq? Sonra hökumətə beynəlxalq sanksiyalar gələcək, Azərbaycan xalqı da hər tərəfdən ümidi kəsiləcək. Görəcək ki, indi oturub səbirlə gözləyir ki, yox, mən qarışmasam da müxalifət, vətəndaş cəmiyyəti bir gün bu ölkəni düzəldəcək, o ümidlər də puça çıxacaq. Sonra günün birində spontan şəkildə, qəflətən Azərbaycan xalqı sosial partlayışla ayağa qalxacaq. Azərbaycan hökuməti də beynəlxalq sanksiyalardan zərər görəcək və ölkəni çox bir perspektivsizlik vəziyyəti gözləyə bilər bu halda. Bunu Azərbaycan hökuməti də anlamalıdır. Xalqımız da bu nəticəni çıxarmalıdır. Biz ölkəni o vəziyyətə buraxmamalıyıq ki, bu ölkədə problemlərdən yeganə, tək çıxış yolu kimi sosial partlayış qalsın. Biz nəyə görə bu qədər çətinliklə real müxalifəti ayaqda saxlamağa çalışırıq? Axı, mən demişəm, evi yox qoy, bir dəfə də təkrar olsun. Təkcə son 5-6 ilin ərzində 40 nəfər partiya funksioneri siyasi məhbus həyatı yaşayıb. Hal-hazırda da 6 nəfər siyasi məhbusumuz var, təkcə xalq cəbhəsindən. Hərçənd ki, o 100 nəfər siyasi məhbusların hamısını biz özümüzünki sayırıq. Və bu ilin payızında, sentyabr, oktyabr, noyabr aylarında keçirdiyimiz aksiyalarda siyasi məhbuslara azadlıq tələb elədik. Cəhbəçi siyasi məhbuslara yox. Adıbat Niyaməddin bəyə, Aqil bəyə, Razi bəyə, Şahin bəyə, Mütəllim bəyə, Pünhan bəyə yox. Hamıya bir yerdə azadlıq tələb elədik. Fərq qoymadıq. Amma bu qədər adamın məhbus olduğu ölkədə də bu qədər haqların müdafiə olunması ilə eyni qrup təmsil olunmamalıdır, eyni qrupunla məşğul olmamalıdır. Və əgər biz bütün bunların hamısını, bu çətinlikləri ona görə eləyirik ki, dözürük ki, o tədrici, addım-addım, islahatlar yolu ilə demokratikləşmənin qapısı hələ açıq qalsın.
O qapı qapanmasın ki, günün birində Azərbaycan sosial partlayışa məhkum olmasın. Onsuz da dünyanın heç bir yerində avtoritar rejimlər, ailə hakimiyyətləri əbədi olmur ki. Bəs necə dəyişir? Azacıq mexanizm varsa, dinc yolla. Yoxdursa, partlayışla. Biz istəmirik ki, ölkə demokratik inkişaf yolundan tamamilə çıxsın və xalqın qarşısında demokratik yol tıxansın və günün birində bizdən asılı olmayan səbəblərdən insanlar çarəsizlikdən sosial partlayışa qoşulmuş olsunlar. Onun üçün indi hərəkətə keçmək lazımdır. Necə? Bugün həbs olunanlara dayaq durmaqla. Heç olmasa sosial şəbəkələrdə belə hamılıqla bu repressiya dalğasına direniş yoxdur bugünə qədər. Onu istəyirəm sizdən, hər birinizdən bunu istəməyə haqqım olduğunu düşünürəm. Bəli, bugün repressiya olunan ayrı-ayrı ictimai siyasi xadimlərin müdafiəsinə bütün Azərbaycan xalqı durmalıdır. Bugün ölkədə real müxalifətin məhv edilməsinə qarşı, yenidən yeni partiyaların yaranmasının qapadılmasına qarşı, o imkanın qapadılmasına qarşı hamı səsini ucaltmalıdır. Heç kim düşünməməlidir ki, mən siyasətlə məşğul olmuram, mənə dəxli yoxdur bu repressiyanın, müxalifətin məhv edilməsinin, mətbuatın məhv edilməsinin. Məhz bizim hamımıza dəxli olduğuna görə ölkənin qapılarını, pəncərələrini, hamısını tıxamaq istəyirlər. İstəyirlər bütün nəfəsliklər qapansın və Azərbaycanda öz mütləq monarxiyalarını bərqərar eləsinlər. Onsuz da bu olmayacaq. Amma siz kömək eləyin ki, ağrısız, acısız, demokratik yolla, xalqın dəstəyi və istəyi ilə ölkədə demokratiyanı, qanunun aliyini bərqərar eləmək mümkün olsun. Sağ olun, sağlıqla qalın.